Hürmetli vətəndaşım, bugünkü leksiyamızı başlayımız. Leksiya da sizə qacırız, o başın götündür sözlerimiz. Çıxışım qılı, hem de oldur abdurabda yağmur yağıvatı da qanı sınav baka hürmetli vətəndaşlarım. Aman bulunla. Bugünkü leksiyanın mavzusu mındaq. Amerika Avustraliya rəhbərləri birləşmiş bayanat ilan qıldı. Cənubi dəniz vəziyyətindən qatdıq ənsirəydi qallıqını bildirdi. Mavzulu xəbər 2-ci 24-cü günü Dovit orbitidə ilan qılındı. Xəbər mındaq başlandı. Amerika Qoşma Ştatlarının prezidenti Trump bilən Avustraliyanın vəziri Malcolm Turnbull söhbətləşkən Linkin birləşmə bayanat ilan qılıb, Amerika Avustraliya işki dövlət Cənubi dənizin vəziyyətindən ən sürəydiqallığını bildirdi. Universal mətbuatla 24-cü günü xəbər qılıb onda görsətdi. Bayanatda işki dövlət rəhbərləri Cənubi dəniz vəziyyətindən qatdıq ən sürəydiqallığını bildirib, hər qaysı tərəflərin özünü tutub elib, təlaş tartışlarını xalqara qanunlara əsaslanıb, həl qılışqı çakırıq qıldı. Amerika mətbuatı Avustraliyanın vəziri Malcolm Turnbull Amerikanı ziyaret qılıb, Cüngunun bir yol bir belbağ layihəsi bilən qarşılışı yakında otdırğı çıxıdı dəb görsətdi. Mazola xəbər 23-cü günü Dovit orbiti ilan qılındı. Bu xəbər Sydney Avangard gəzitinin xəbərdən nəql elib, mındaq görsüldü. 1918-ci il Fransiyanın Hamur operasiyası da Avustraliyanın generali Sir John Monash komandallığı da Amerika-Avustraliya armiyalarının mörünü mörü getirip küreş kılgallığı da 2018-ci ili 100 yıl taşkan buludu. Amerika Avaz Radyosu Malcolm Turnbull'un Amerika'nı ziyaret kılışı münasibeti bilen təhlil yürgüz. Makalada bunda görüşüldü. Amerika Avustraliya devlet rehberleri xüsusi söhbətləşkəndə söhbətinin mühim noktası Cüngunun gün sayın küçüyü vatqallığı ve hazırlıqı dünya tertibiga xiras ilan qılıb vatqallığı söhbətdə mühim noktı qılıb muhakimi qılıb. Maqalada mındaq görüşüldü. Cüngunga qandaq taqabıl turuşunu muhakimi qılganda Amerika, Avustraliya, Yaponiya, Hindistan yetekçiligidiki Hindi Tinch Okean strategisi yolga qoyuşqa boladigan bir plandur deb görsetti. Amerika Avaz Torbetinin maqalisi da təkidləb mındaq görüşüldü. Amerika, Avustraliya işki dövlət rəhbərləri Cüngunun bir yol bir belbağ layihəsigə qartılğan bir layihə elib çıxıb, Cüngunun özüksüz kəngiyivatqan təsiri küçüqə qanda qarışlışdı, muhakimə qılışdı. Avustraliya pul muamili obzor jurnalı Cüngunun bir yol bir belbağ türlərini xəbər qılğandı mındaq görüşüldü. Onun orunu koyduğun bizden layihemiz Amerika, Avustraliya, Yaponiya ve Hindistan tört devlet rayın dairesi hemkarlaşıp etişka qarz bergende şəxslərinin kapital edinme paydınıp sonra sahası da yol koyuşu buladığın asası əsləhələ kuruluşunu məbləğ bilən təminləşdən ibarətdir. Xəbərdə mındaq görüşüldü. 2017-ci il 10-cu ayda Amerika Qoşma Ştatlarının dövlət işlər katibi rəksdirilirsin. İndi Tinç Okeanı strategisini tılğa alğanda Cüngunun bir yol, bir belbağ türünün bir xil iqtisadi bulançılıq gəlligidin bişarət bərgən. Dövlət işlər katibi rəksdirilirsin mındaq görsətkən. Amerika ve münasibetlik ittifaklaşla yeni Tinch Okean rayını devletlerine kanda kılıp başka bir tallaş bilen təminləydi qallığını muhakimi kıldı. Avustraliyanın vəziri Malcolm Turnbull 21-ci günüdən 24-cü günü gece Amerika'da ziyaretli buldu. O avval Amerika Qoşma Ştatlarının maliyyə ministri Steven
Muhim bilen söhbet ötkez. Arkadan Amerika Koşmuş Tatır Devlet Bihaterlik Ministerliğinin ministeri. Nelson bilen söhbet ötkez. Emde Amerika Koşmuş Tatırının ahbarat baş nazaretçisi. Den Kots bilen işlik tamah da bildi bul. Emde Amerika Armiyası Birleşmiş Ştab Başlığı Joseph Dunford bilen körüşüdü. Prezident Trump bilen Rapiqis Melaniya 23-cü gün Aksaray'da Avustraliyanın veziri Malcolm Trumbull bilen Rapiqis'e karşı eliş murasim ötküz. Bir adı başta bir yol bir belvaq tılgı elindi yakını biz Leksiyada sözüldü. Hürmetlik vatandaşlarım onun kendi mənisinin nimikelliği ve çonkur məzmunun nimikelliğini siz biz de hazır düşünmeyimiz. Fakat bir cümlünü sözüldük nimi kıldı. Xitay bankinin dolar qarız birdikken de bu qarız bir iş için onun görəyi koyduğun bir nesil bu iş gerek. Demek Yunanistan'dek, Vengriyadek, Avrupa devletleri, Asiya, yani Kazakistan'dek, Tacikistan'dek devletler bunun kanda kredikken deysenle, dolarda kariz hesabı da alıdıkken, üzün yer zeminindeki baylık ne? Mesela altın kalları, nipt kalları ve başka tümörü uyu, renkli metal, renksiz metalga ait, üzün yer makanı, yer asedin çıkan baylık kalları da Xitay'a göre kılıp koyup, enindeki dolarını alıdıkken. Bir günlerde bu dolar hecilip gitti. O dolarla kaytırış senin hiç kanda iktisadi asasın yok. Uçakta ne mi kılışın mümkün? Güreğe koygan kan ve sabahsız. Tabii baylıklarını Xitay öz ihtiyar büyüce açıyor. Manu muşine hazır Amerika Koşmuş Ştatları ne mi devatın iktisadi bulançılık devat. Devlet istakası ve eksilirsin mi bir işaret vergen de iktisadi bulançılık degen de delman muşundak bulançılık da gözü çıkabı.